Diqqət, diqqət! Türkiyədə təhsil almaq istəyənlərə Kaspi Global xaricdə təhsil xidmətlərindən əla fürsət. İndi siz Kaspinin köməkliyi ilə yalnız attestatla Türkiyənin dövlət universitetlərində təhsilinizi davam etdirə biləcəksiniz. Kaspi Global sizə beynəlxalq münasibətlər, iqtisadiyyat, maliyyə, turizm, menecment və s. ixtisaslar üzrə təhsil almaq imkanları təklif edir. Son qeydiyyat tarixi 30 iyun.